təsəvvür edin ki, onları bir-bir çağırırlar orada. Deyirlər ki, əvəz inansı səhədə qorxu şantaj yolu ilə bu 100 manat istəməyibdir ki, ayıbdır da, biraz da utanın, Abrahaya yaxşı. Mən başa düşmürəm. Necəb? Hələ siz o aldığınız rüşvətləri bir haqqını, hesabını bu millətə verin, ondan sonra başlayın ki, həmin 100 manat, 50 manat hardan gəlir. Biz bilirik, ictimai o sektordan bəzi adamlar çağırıblar hərbi istintaq idarəsi. Bəli, bəli. O adamlar da susurlar, istintaq sildi bir güya. Canları sağ olsun. Amma həbsdən azad olunandan sonra 2015-ci ilin yanvarın 1-də desən, 2014-ün dekabrında sərəncamı ilə Əvəz Zeynallı azadlığa buraxıldı. Və biz gəldik, gördük ki, bizim redaksiyanın hamısı müsadirə etmişlər Ramiz Mehdiyevin sifarişi əsasında. Aparmışlar, bütün avadanlıqlarımızı 3 il müddətində yararsız vəziyyətə salmışıq. Bütün bunların hamısı Xural TV-nin kanalında var. Yazıb tamaşaçılar ona baxa bilərlər. Yəni, yararsız bir vəziyyətə salınmışdı. Bəs biz nə eləyək? Mən də həmin dövrdə RATE-də çalışırdım və orada özüm reportajlar hazırlayırdım və RATE-nin rəhbəri bir kompüter, bir deməli kamera və bir dənə də balaca diktofon vermişdi ki, mənim çalışmağım, iş aparmağım üçün. Sonra bilirsiniz hansı səbəblərdə RATE-də bağlandı və bizim əlimizdə olan yeganə vasitə kompüter idi, bir kamera idi, bir də diktofon idi. Və onunla bağlı biz qaynar qazan, Əvəz Zeynalının qaynar qazanı, yəni ona baxmaq istəyənlər də baxa bilərlər və siyasi, necə deyərlər, çalarlarda qaynar qazan fəaliyyətinə başladı. Mənim bir kameramla. Mən həm çəkirdim, bunu hamı bilir, bütün siyasətçilər də çox gözəl bilir. Mən həm o verilişi çəkirdim, həm montaj eləyirdim, həm də yayımlayırdım. Biz bir kamerayla Əvəz Zeynalı və mən çalışmağa başladıq. Əgər həqiqətən də bu adamda elə bir hissiyat var idisa, elə bir şeylər var idisa, yəni həmin dövrdən insan heç bir zaman xislətini gizlədə bilməz. Yəni kimdirsə odur. Yəni həmin dövrdə bizim bir neçə bizi tanıyan adamlar var idi. Elə də belə çox yayğın deyildi. QHT rəhbərləri idilər və təklif eləmişlər ki, hər hansı bir çarxın çəkilməyində, filmin çəkilməyində bizə yardımcı ola bilərsinizmi? Mən özüm də montaj eləyə bildiyim üçün biz bu təklifləri qəbul eləmişik və həmin adamlarla müqavilə əsasında həmin işləri aparmışıq. Həmin adamları bir də yenidən istintaq idarəsi dəvət eləyir, təsəvvür eləyin və sual verir. Deməli, vergi ödənib, iş bitib, iş artıq təhvil verilib. Yəni səfirliklərə bu Azərbaycanın o necə deyirlər o cümhuriyyətin 100 illiyi ilə bağlı müəyyən rolikləri idi, çarxları idi və bu məsələ bitib, yəni qutarıb. Təzədən indi istintaq idarəsi həmin adamı çağırır və deyir ki, bunlar sizdən hədə qorxu və şantaj yolu ilə. Mən başa düşə bilmirəm. 2018 5 ildə 5 ilin söhbət. 5 il 7 il. 7 il. 7 il əvvəldir. Cumhuriyyətin, hə, o təzədir. Amma 7 il əvvəldən biz həm də çarxlar hazırlayırdıq. Ona görə biraz qarışdırası olmuyor. Yəni, necə çıxır ki? Yəni, mən heç bir fəaliyyətlə məşğul olmamalıydım. Çörəmi nə nəsə qazanmalıyam, deyil mi? Mən hansısa bir fəaliyyət, mən jurnalistəm də. Mən başqa, deyiləm ki, məsələn, mən gedib aşbaz işləyə bilmərəm. Çox hörmət eləyirəm onlara, əməklərinə dəyər verirəm. Başqa bir işlə məşğul ola bilmərəm. Mən fəaliyyətim jurnalistikadır, düzdür mü? Və bugün də bu studiyanı balaca bir otaqda düzəltmişik və jurnalist fəaliyyətində məşğul oluruq. Alverçi deyilik. Dubayda mülklərimiz, malikanələrimiz yoxdur. Nə bilim, Azərbaycan dövlətinin büdcəsindən maliyyələşib, haralardasa obyektlər qurmamışıq. Nə bilim, milyardları yeməmişik. Ayıb deyilmi? Bir-bir adamları çağırıb soruşmaq ki, bunlar sizə hədə qorxu şantaj yolu ilə pul tələb eləyiblər. Ayıb olsun, əzizəm. Birisi bu onu göstərir ki... Eləyənləri tutmurlar, həbs eləmirlər, hamısı ortalıqdadır. Bu onu... Bilirsiniz, mən sizə bir şey deyim. Bizim özümüzdə də bəzən var da, mən bildiyim qədər, mən bəx fikrimə əvvəlində bu həmin məsələyə toxundum. Müəyyən bir adamlar var, bu Əvəz Zeynallının işi ilə bağlı çağırıb ifadələr alıb istintaq idarəsi. Adam özü də bilmir, niyə çağırılıb ora, istintaq idarəsi də ondan nə alıb, bu adam nə deyib, heç yoxdur, orada gəlin, Əvəz Zeynallının həbsinə aid bir şey yoxdur. Əvəz Zeynallının filan vaxtı çayxanada nə danışırdın? Bunun üstündə nə dəxili var, bunun siz quraşdırdığı cinayətə nə dəxili var. Məsələn, o qədər absurd şeylər baş verir Məlahat xanım bu ölkədə. Doğrudan adam bəzən düşünəndə düşünürsən ki, ilahi, biz bu yaradılmış problemlərin altından nə vaxt necə çıxacaq? Biz nə bilərik ki, bizdə bu sahədə heç olmasa bir balaca
nəyisə ortaya qoya bilək. Amma çox təəssüflər ki, dövlət məmurları, aidiyyət orqanları işləmək istəmirlər. Bu açıq deməli. Bəlkə sifariş yuxarıdan gəlir və bunlar başlayırlar. Əvvəlcə adamı tuturlar, sonra fikirləşirlər ki, biz bunu həbs eləmişik, nəyləsə əsaslandırmalıyıq. Məsələ bir şey deyil. Dərhal bir dənə, nə bilim, prokuratura bir dənə açıqlama verir. Açıqlamanın başı ayağı bilinmir ki, ümumiyyətlə nə istəyir bu adam. Müəyyən qruplar var. Heç bir şey sübut olunmuyor, heç bir şey sübut dəlil yoxdur. Mətbuatda gedən hansısa yazılar fakt şəklində. Buna diqqət eləyin fikrə. Siz hüquq müdafiəçisiniz. Mətbuatda gedən hər yazı bəyəm o cür operativ, o cür dəqiqliyi ilə tez diqqətə alınır və həmin adam ona qalsa Vasif Talıbov haqqında son günlər deyilməyən, yazılmayan qalmayıb. Niyə həbs eləmirsiniz? Deyilmi? Ondan əvvəl Zakir Qaralov. Deyilməyən, yazılmayan yoxdur. İnternetə vurun, görəcəksiniz ki, nələr var, hansı materiallar. Niyə həbs olunmur? Yəni, sizin bu sifariş o əsasdaydı ki, o motivdaydı ki, əvvəl Zeynalı danışmasın. Və salam, sadəcə sizdə o cəsarət, o qüdrət yoxdur ki, hər adamı özünün elədiyi hərəkətlərə görə həbs eləyəsiniz. Siz deyin, deyin ki, biz Azərbaycanda azad mətbuatı istəmirik, biz danışan adamı tutub aparırıq. Biz də işimizi bilək. Məlahat xanım, bilirsiniz bəla nədədir? Bu tərtər cinayətlərindən danışdıq da indi. Demək, biz danışırıq tərtər cinayətlərindən müəyyən qədər, belə deyək də, uğurlu nəticə var. Amma birinci hissəni götürsək belə, münisib olaraq, ciddi nailiyyət var, ciddi nəticə. Amma yenə də o tərtər cinayətlərini törədən general deyil, yenə də vəzifədədir. Hərbi prokurorluq yenə də vəzifədədir. Məlahat xanım, təəssüflər olsun ki, tərtərdə baş verən o cinayət seriyası indi də davam eləyir. Bəlamız oradadır. Mən sizə bir şey deyim. Məlahat xanım, mən sizin studiyada dəfələrlə danışmışam. Masallı rayonun Əkivan kəndindən Səriyə ana var. Oğlu, bilirsiniz ki, öldürülüb bu